Salam, hər birinizi salamlayıram. Bu gün sizinlə öz bişirdiyim şəkildə pizza resepti paylaşmaq istəyirəm. Qeyd edim ki, bu mənim öz reseptimdir və bu reseptdən hazırladığım pizzalar çox sevilir. İndi isə keçək reseptimizə. Deməli, belə xəmirimiz üçün mən 1 ədəd pizzacı un, 1 stəkan su, ee, 1 çay qaşığı duz, gördüyünüz kimi 10 qram aman bodrozhnostva deyirəm drozh bir yemək qaşığı pesok və bunlar yaxşıca bir-birinə qarışdırırıq. Mən gözlətmirəm. 2 yemək qaşığı yağ, gördüyünüz kimi videoda mənim balaca köməkçim də mənə köməyidir. 1 ədəd yumurta və bunları qarışdırdıqdan sonra un əlavə edib yaxşıca xəmir yoğururam. Gördüyünüz şəkildə xəmir alınır, üzərini örtürəm. Hardasa 30-40 dəqiqə kənarda dinləndirirəm dinəndən sonra gördüyünüz şəkildə xəmiri yayıram. Məndə bu şəkildə pizza üçün tava var. Həmin o tavaya düzürəm. Və vilkayla dəshrəm ki, şişməsin. Və sousumuzu pizzamızın üzərinə çəkirəm yaxşıca. Artıq hazırdır. Sous qeyd etmək istəyirəm ki, tomat pastası mayonez və quru nanədən ibarətdir. Pendir əlavə edib üzərinə ürəyinizdən yəni gələn zövqə görə nə istəsəniz yığa bilərsiniz. Belə gördünüz kimi artıq pizzaımız hazırdır. Hazırlayan hər kəsə muş olsun. Çox dadlı, çox gözəl pizza alınır. Videonu bəyəndiniz? Videonu bəyəndisə dostlarınızla paylaşmağı unutmayın. Hələlik növbəti reseptlərdə görüşənədək.